Salam əziz izləyicilər. PUBG Mobile'da həssasiyyət ayarları, yəni ən effektlisini, ən gözəlini mən sizə göstərəcəm. Yəni belə deyək ki, mən uzun bir müddətdir ki, bu həssasiyyət ayarları axtarışındayım. Təbii ki, bu telefon, mobil telefonlar üçün, giroskop oynayanlar üçün bu həssasiyyət ayarları. Yəni çox, amma çox super. Yəni bir effektini göstərir həqiqətən. İndi görəcəyik. İndi biz M4-ümüzü götürdük, SCAR-ımızı götürdük. Onun kompensatoru, dikey tutamağı, otomatik şarj yor, hər bir şeyini götürək və 3-cü səviyyə sumkamızı aldıq. Götürək 5x6 mərmilərimizi. Tam hazır olduqdan sonra biz yaxınlaşaq durbinlər olan bölməyə və oradan durbinlərimizi götürəcəyik. Və mən orada sizə göstərəcəm həssasiyyət ayarlarını necə qoymaq lazımdır. Və inandırım ki, sizi, əziz dostlar, yəni peşman olmayacaqsınız dediyinizdə deyilsin. Yəni, götürək, yəni ki, bunları götürək. Elə belə bir atış yoxlayaq. Həssasiyyət ayarlarımızı düzəldək. Azizlərimiz. Bu artıq mənə qadət atan fikirlərimi yayındırdı. İkisə yazıq dostlar. Birinci kamera həssasiyyəti, yəni görürsünüz. Kamera həssasiyyətimizi deməli birincini edəcəyik. 100, birinci 100 olacaq. İkincini etməliyik, hashtag. Hashtag-ı gətirək. Və üçüncünü edəcəyik 100. 120 dolar 100 də belə yəni, belə deyək. Keçdiyi üçüncü şahs durbin sizdə lazer holografiyanı eləyirik 60 3x'i edirik 25 yani daha doğrusu 2x'i 25 edirik 3x'i 17 və 4x'i 6x'i edirik 16 14-16, yəni bu aralıqda edə bilərsiniz, 15-də edə bilərsiniz, 17-də edə bilərsiniz, yəni əliniz nəyə uyğun gəlirsə. Birinci şahs durbin sizdə də edirik 70, 2x-i edirik 20, 4x-i edirik 10, 8x-də 10 ola bilər, 13 ola bilər, 15 ola bilər, kim əl nəyə öyrənirsə. Ateş etmə animasiyonunda da 3-cü şahs durbin sizi də eynən, yəni eyni formada hazırlayırıq. Yəni 60, 25, 17, 14, 70, 20, 11, 10. Keçdik jiroskop. Jiroskop yəni sizin oyunu sağa-sola çəkməyiniz, necə deyim, telefonun ekranını döndərməyinizdən asılıdır. Ona görə kim necə istəsə o formada düzəldə bilər. Ancaq, yəni, burada mən dediyim jiroskopu düzəlsəniz, yəni o zaman silahın təkməsi daha çox azalacaq. Yəni, jiroskopda birincini edirik 300, lazeri edirik 400, 3x-i edirik 270, 6x-i edirik 220. Və keçirik birinci şahs durbin sizə. Birincini edirik 400, ikincini edirik yenə 400. 4-cü, yəni 4x-i və yaxud VSS yazılıq burada 10, 249 edirik.
Və 8x-i 48, 40, 50, yəni belə, yəni 48-45 belə olsa daha gözəl olur. İndi keçək, dürbinimizi yoxlayaq və gördüyünüz qədərində tam bir atışdır. Qüsursuz bir atış deyək buna. Yəni, inşallah özünüz də hazır edib yoxladıqdan sonra görəcəksiniz. Bu kimdir mənə oynatır? Heç nə elə bilə bilənə yoxlayaq, yəni heç yeri deyildi, amma yoxlayaq. Ən azından göstərərik. Mənim ən gördüm ona getdi ki, başa düşmədim. Heç nə olmaz, yəni Skarda da belə problemi yoxdur. Skarla da belə yoxlayarıq, əziz izləyicilərim. Dürbinlərimizi götürək və silahımızı yoxlayaq. Mən bunu nə vaxt qəbul etdim axı? Heç nə. Qardaş, mənim işim var, sənin işin də o. Biz yoxlayaq. Və indi buranı nişan ala və görəcəyi 6x-i çəkdi 3x-ə və indi yoxlayaq. Bu qədər, yəni, effekt yaradacaq bir hassasiyyətdir. İndi 4x-i də yoxlayaq. 4x-i də yoxladıq, yəni nəticəni gördünüz. Təpməsi hədsiz dərəcədə azdır. Amma lazerlə yoxlayaq. Hər şey ürəyiniz istəyirmişdir. Və əziz izləyicilər, əgər bu hassasiyyəti bəyəndinizsə, kanalıma abunə olun. Öncə izləyin videomu və əgər bəyənirsinizsə, ondan sonra kanalıma abunə olun. Çox xahiş edirəm. Oldu, növbəti belə video.